Rusiya təhlükəsizlik şurasının növbəti iclası keçirilir. Putinin sədrliyi ilə keçirilən toplantıda Rusiyanın sosial-iqtisadi inkişafı ilə bağlı məsələlər müzakirə olunub. Şuranın iclasında eyni zamanda Azərbaycan və Ermənistan sərhədində baş verən son hadisələr, Əfqanistandakı durum və beynəlxalq gündəmin digər aktual məsələləri də müzakirə edilib. Xatırladaq ki, Kəlbəcər istiqamətində erməni tərəfinin atəşkəsi kobud şəkildə pozması nəticəsində ordumuzun iki hərbi qulluqçusu yaralanmışdı. Maraqlıdır, Rusiya niyə Kəlbəcər ətrafında baş verən prosesləri öz təhlükəsizlik şurasında müzakirə edir və rəsmi Moskvanın bu yöndəki narahatçılığı nədən ibarət ola bilər? Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev Bakı xəbəri açıqlamasında bildirib ki, Rusiya Təhlükəsizlik Şurasında keçirilən müzakirələr sırasına bizim sərhədimizdə baş verən hadisənin niyə müzakirə olunduğu bizim üçün maraq kəsb etməyə bilməz. Rusiya bu bölgədə qarant ölkə kimi çıxış edir. Ona görə də sərhəddə baş verən hadisələr onun da diqqət mərkəzindədir. Ermənistan Rusiya ilə müttəfiq olsa da, onun arxasından iş çevirmək istəyir və bölgəyə yeni oyuncular cəlb etməyə çalışır. Xüsusilə də Fransa və Amerikanın həm sədr adı ilə bölgəyə səsləyir. Belə ki, Ermənistan rəsmən həmin ölkələri bu prosesdə görmək istəyir. Təbiidir ki, Ermənistanın bu istəyi Rusiyanın marağında deyil. Ona görə də Təhlükəsizlik Şurasında bu məsələyə öz prioriteti kimi yer verib. Hesab edirəm ki, Rusiya sərhəddə baş verən gərginliyə öz töhfəsini vermək istəyir. Yaxın zamanlarda gərginlik olan sahələrdə Rusiya hərbçilərini görsək, heç də təəccüblənmərik. Partiya sədrinin sözlərinə görə Paşinyanın Amerika Birləşmiş Ştatları və Fransa ilə daha sıx yaxınlaşması Kremlində qıcıq yaradır ki, bunu da aydın sezmək olar. Siyasi şərhçi Əziz Əlibəyli isə hesab edir ki, hazırda sərhəddə baş verənlər əslində Ermənistanın cəzalandırılmasıdır. Rusiya maraqlıdır ki, kommunikasiyalar açılsın, Ermənistan verdiyi sözə əməl etsin. Biz Fransanın hadisələrə ciddi müdaxiləsini, Fransa səfirinin Ermənistan ordusuna sanki komandanlıq etməsinin, Amerika səfirinin isə sərhəddə gəlib baxış keçirməsinin şahidi olur. Təbii ki, Paşinyanı verdiyi sözlərdən daşındırmaq, qərbə tərəf dartmaq, Minski qrupunu diriltmək cəhdləri Rusiyanın xoşuna gəlmir. Bəs müharibə olacaq mı? İndi əhali arasında hamı bu sualı verir. Müharibənin olması üçün düşmən tərəfinin ordusu olmalıdır. Ermənistan ordusunun 30%-ni Qarabağda itirdi. Yenidən toparlanıb savaşa girməsi üçün ona zaman lazımdır. Və təbii ki, bu zaman kəsiyində biz də sakit oturmayacaq. Belə bir müharibənin necə nəticələnəcəyini isə hamı bilir. Böyük miqyaslı müharibə anlayışı olmayacaq. Antiterror əməliyyatlarının aparıla biləcəyini dəfələrlə bəyan etmişik. Hazırki proses Rusiyanı da incidir və hesab edirəm ki, bu proses Ermənistanın cəzalandırması ilə başa çatacaq. Necə ki, seçkilərdə qalib gəldikdən sonra Paşinyan həm müxalifətə, həm də Rusiyaya diş atırdı, Putin də bu baş verənləri diqqətlə izləyir və onun burnundan gətirməsi üçün tədbir görəcək. Bizim fəaliyyət istiqamətimiz isə sərhəd xətlərinin dəqiqləşdirməsidir. Biz bunun dinç yolla həll olmasını çox istəyirik. Lakin Ermənistan tərəfi dinç durmursa, bu bizə də sərf edir. Hərbi əməliyyatlarla özümüzə aid olan ərazilərdə məşğullaşma yaxşı bir variantdır. Rusiya Ermənistanın cəzalanmasını istəyir və buna görə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı bu məsələyə qarışmır.